Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli Azərbaycanda 10 ballıq tektonik bölgələrin mövcud olduğunu deyib. O, bu barədə Bakıda keçirilən katastrofik risklərə qarşı dayanıqlı maliyyə sistemi mövzusunda keçirilən konfransda məlumat verib. Onun sözlərinə görə, Azərbaycan 8-9 ballıq zəlzələ zonasına aiddir. Lakin Azərbaycanda 10 ballıq bölgələr də mövcuddur. Zəlzələnin baş verəcəyi ilə bağlı qısa müddətli proqnoz dünyada yoxdur. Orta müddətli və uzun müddətli proqnozlar isə əvvəlcədən vermək olur. 20 il ərzində ölkədə maqnitudası 1.5 və 3-dən yuxarı olan çoxsaylı zəlzələlər baş verib, deyə o vurğulayıb. Baş direktor həmçinin qeyd edib ki, Azərbaycanın işğaldan azad edilən ərazilərində geofiziki tədqiqatlar aparılmayıb. Torpaqlarımızın 30 il işğal altında olması ilə əlaqədar orada tədqiqatlar və araşdırmalar aparılmayıb, deyə o əlavə edib.